kanala abunə olmağı və bildirişlər açmağı unutma. Hər kəsə salam dostlar. Bugün mən ana oldum. Bəli, məni təbrik edə bilərsiniz. Ana oldum və bəbişə soska lazımdır. Nə? Uy bulə, sən niyə elə baxırsan? Soska, soska, soska hardadır? Vaxtımız azdır. 2 dəqiqə vaxtımız var. Et, ha, bu da bu soska burdadır. Göt görüm. Davay. Al soska. 10 saniye hara getdi amıq? Aa, soska çirkliymiş. Gözdə, soskanı deyir yumaq lazımdır. Mən də deyirəm ala, bu nə posterdir burada? Al. Aha, soskan belə tuturmuşsan. Al, sox gözvə. Al. Məndən ana çıxmaz. Sən. Yenə soska? Soska sara çıxmış. Ala. Uğraşa bu. Hətta al sən. Bu nə soska salto? Ha, bu dəqiqə tutuşunu qop... Bu dəqiqə tutuşunu qopardacam, ağıllı ol. Buna bax. Unitaz arda dala. Bunu unitazı yumaq. Dayan. Ha, nə sos? Oo, sən soska istəmirsən, problem deyil. Ha, tamam, düyməni necə sıxım? Əbəy, soskanı kirli-kirli uşağa gətirirəm, niyə mən də? Bildim hala, soskanı təmizləmə, bağışla, bayaqdan borçlu çıxardıram səni. Bilirsiniz uşaqlar, ana olmaq çox çətindir indiki dövrdə də, yəni özü də tək anayam gördüyünüz kimi. Və uşaq da altına sıçıb batırıb gəl... Oy, nə vardım hala? Fu bilə, fu! Fu bilə, yer pox oldu. Pampersi göt görüm. Prisipka göt görüm, ha. Ha, yox, elə yox. Ha, yox. Uşağı götür görüm. Qoy görüm bura. Ha, davay prisipkan göt. Al, davay pudrala bunu. Necə pudralayırlar, amıq səni. Ha, vso, pudraladım. Tulla bunu. Bələdik. Vso, uşağı da bələdik. Ha, balaca bu acmısan amıq. Oo, acmısan. O, müvalinikdə otur biraz. Oy, bilə, nə gündür. Ha, yaxşı. Gözlə götürürəm səni. Götürürəm səni, götürürəm, al. Uzan burada, göt açıq şək. Wow! Yapışıb əlimə qalıb ya uğraş köpoğlu. Deməli, putulkanı yumaq lazımdır. Putulka pox günündədir, putulkanı unitaza salıblar elə bil. Qoy görüm putulkanı bura. Soskada, soskanı da yumaq lazımdır. Davay, soskanı da yu, soskanı da yu. Aha, nə deyir? Birinci attım, ikinci attım. Dördüncü attım, üçüncü attım. Hə, şo. Su ilə doldurmaq lazımdır. Doldur, şo, doldurdum. Sonra bura qoyuram bunu. Əb, boşaldı amıq, boşaldı. Qoydu bura, bunu götür. Əb, bu ana topaldı, Qoy, xiyar acından öldü. Xiyar acından öldü. So, bu düz. Bunu götürdük. Sənin anan... Ay, sənin butulkanı. Ay, sənin butulkanı. So, qoydum, şükürə. Blə, su israfı, deyə. Göt görüm, haradasan uğraş, ala. Bizdən alın, razı qalın. Ver görüm, biraz məndə. Babağa. Al. Ala, soskanı nə günə qoymuşsan, ala. Bunu da bağlaq, su yazmasın. Ay, nə bərəkət samavarda, ala, qutarmır. Al. Oy, bilə, ala, özüm də yemək yeməliyəm arada. Vop, şimdə atası aliment ödəmir, çətinlikdir, hər şey bilət və biz evi necə dəyişdik? Ev hanı, soskan yumalıyam, hardadır müvalinik? Bu nədir, atapleniyalı otaqda, müvalinik hanı? Hə, burada, vso. Oy, bilə, ev mənim evim oxşur ki, mən də qabları yumamışam. Nə, soska istəyir uşaq, özüm də acım, özüm acımdan öləm, ala, sox gözbə onu. Mən yemək yeməliyəm. Oh, yedim. Sayskadan da ye, sayskadan da ye. Bak, başqa nəsən? Ay, blə, sənin qəzəlinə. Görüm, sən özüm... Oo, nə qədəm yemək var, ala. Sən... Ay, blə, qorxuram əlimdən yerə bıraxmağa ki, bax, belə ola. Özüm də acımdan öldüm. Ay, blə, yaxşı, qarnı nəpis qurulduyur, ala. Kurasan, tutqudan zatdan ye, ponçiklərdən. Biraz da meyvə lazımdır, vitamin lazımdır da bilirsiniz. Vso, doldu. Başqa, putulka. Az görüm. Doldur. Doldur. Qoydu bura.
Bunu yere atsaq da olar, cəhənnəm olsun. Bunu götür, suyu söndür, bunu qoy, bunu götür. Dava getdik. Al. Al. Davay, sox gözvə. Yaxşısan? Ha. Cındıra bax, içi tulkan tulur, mədəniyyətsiz, tərbiyəsiz. Atasını oxşuyub. Ha, soska hanı soska, xiyar. Soskanı hara atmısan? Soskanı hara atmısan? Ay bilə, gördüm ə, putana burada yerdi. Və mən yenə azdım. Ay bilə, bu nədir? Bu mədəsi yoxdur mu? Aha. Sıçdı, batırdı. Adam şeytan deyir, aynadan tullab, prosta aynadan tullamaq olmur, qırılmır. Yaxşı, eb yox. Qoy bura, pampersini ver bura. Elə bir sən nə var? Ən yaxşısı belədir. Sən pampersini sən başının altına qoyum. Ə, prisipka rə düşdü. Ə, acımdan öldüm, sən götünü təmizləyin. Vay bilə. Yeməyə nəsə var mı? Ə, var, ə, var, var, var. Ye, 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 tez elə, yaxşı ki, dünənki bu şeylərdən, ponçiklərdən qalıb. Dən xiyar, sən prinsip qanara düşdü. Mən gördüm, prinsip qarası uçdu. Burası da bilmədim, daha həp ta buradaymış. Uzan yerdə 2 dəqiqə. 2 dəqiqə xətdə qalsan. Götür bunu, ay götür bunu. Al, uzan. Uy bilə nə, uy bilə. Bilirsiniz, ana olmaq çətindir, amma olduqca maraqlıdır. Və məsəl üçün, arada belə basketbol oynamaq olur. Bir xal. O araşdı, bir dənə xal vurdum. İki dənə xal. Sonra at görüm. Ay bülə. Baba bax. Al. Vay op. Gör kimin əlində qalmışam mən. Sənin poxuna nəhlət. Biraz yüngül şey elə də nə olar ki? Çox ağırdı pamperslərin. Qəşək. Qəşək. Bu neçə xal olacaq? Gözlə. 0. Dol bax, al. Başını batırdıq. Başını batırdıq. Gəl, burdan at belə. Neçə xal? Qəşək. 5 dənə də atmalıyam, fəsə ondan da duruq. Onunla da bu cəhənnəmdən xilas oluruq. Qəşək, qəşək. Sox çivə. Ooo, cübbulu bilət batıb da. Ah, qaldır görməyə pampersini. Ah, prisipka. Tut görüm. Bula, tuvalet, tuvalet, ürəyim tuvalet istədi. Tuvaletə getməliyəm. Tuvalet haradadır? Nə oldu, ala, altıma batırdım. Tuvalet hanı? Tuvalet buradaymış. Oo, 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 oo. Çox yaxşı fikrim var. Mən yaxşı fikrim var. Çim çim elə. Ul. Nə almaq lazımdır? Yaxşı, məsuliyyətdə ana olmaq vaxtı gəlib çatdı. Gəl sənin mən pampersini dəyişim, özüm də tualetə getməliyəm. Gözlə, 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 səbir ol, səbir ol, səbir ol. Başa düşmədim, mən niyə tualetdə oturanda mənim xalım gedir? Yəqin qapını örtmədim, ona görə. Öz evimdir, da istəyirəm örtürəm, istəyirəm örtmürəm. Aha, kirli pampersi atdıq bunun içinə, fubulet, əlim pox oldu. Meymun kimi nə eləyirsən? Ə, soskan sənin cəniz buradaydı, hanı soskan? Oğraşın soskası hanı? Əşi, qısası, qısası. Sushidən zəhərlənmişəm. Ona görə tez tualetə getməliyəm. Oy bilə, pampersini götürdüm. Aynadan çölə atmaq olmazdı. Bilə, qayıtdı özümə dəydi. Göt açıq bala pox. Oy, oy, bağışla, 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 bağışla. Aç görüm qapını. A, aç, day, sıçmağım gəlir, aç. Vaxtında, həll elə. Davay, süz, süz, ala. Şo. Gedim mən tez tualetə. Ey sənin, ə mən 40 saniyə sənin yeməyinlə nətər çatdırım. Xiyarın əlində qalmışam. Çatdırdım, ə çatdırdım, çatdırdım. Al, al, al zəhərlən. Oğraş köpü olur, oğraş. Çırt, açırt, nəsən? Şo? Ə nə pampers? Ey s***.